Avro 2024'ün seçmə mərhələsində İsveç və Azərbaycan milliləri arasında baş tutan qarşılaşmada təxribata əl atılıb. Stadiona daxil olan ermənilər iki dəfə qondarma rejimin bayrağını və cəfəng şüarlar yazılmış plakatlarını açmağa cəhd ediblər. Azərbaycanlı azarkeşlər təxribatın qarşısını almağa müvəffəq olub. Qondarma bayrağı nümayiş etdirmək istəyənlərin niyyəti baş tutmayıb. İsveç polisi dərhal həmin şəxsləri stadiondan uzaqlaşdırıb. Bizim qonşularımız İsveç komandayla barışıqlarına bir yerdə içəri girdilər. Biz onu hiss elədik. Bizim uşaqlar sizə gələ o 30 saniyə bunlarda vaxt oldu. 30 saniyə siz özləri də çəkdilər. Bizim sözümü çəkə bilmədik. O ki, bu reaksiya çox bizim tərəfdən kötü idi. Biz sekürizmə bir yerdə o həmin Mamedov plakatları götürüblər. Onlar demək, İsveçin balişiklərinin bir yerdə girmişlər, orada istədilər nəsə təyidibat eləsindən alınmadan. Ona görə mən fikirləşirəm ki, biz hər şey, yəni heç bir toquşma olmadı, polis də ələqə saxladıq,